Azərbaycanlı diplomatın həyat yoldaşı Avrışda mağazalardan birində oğurluq etməkdə ittiham olunur. Azərbaycan BMT-dəki daimi nümayəndəliyinin birinci katibi Fərid Cəbrailovun həyat yoldaşı 29 yaşlı Mehriban Cəbrailova uşaq arabasına qoyduğu 190 dollarlıq malın ödənişini etmədən ünvermaqdan çıxmağa çalışıb. Mühafizətçi onu saxlasa da Cəbrailova diplomatik toxunulmazlığın olduğunu bildirib. Bundan sonra Diplomatın həyat yoldaşı buraxılıb. Lakin bununla bağlı dövlət departamentinə məlumat verilib. Belə ki, bu kimi hallarda hə